Hər vaxtınız xeyir olsun, hörmətli kanal izləyicilərimiz. Bu gün gözəl 5 otaqlı evimizin təqdimatındayam. Təqdimata gördüyünüz kimi dəhlizdən başlamışam. Belə bir gözəl dəhlizi var, bölgü dəhlizi vasitəsilə aparılıb. İkinci mərtəbəyə qalxan pilləkənlər, o ki beton pilləkənlər deyirdiniz. Bəli, beton pilləkənlər üzü mərmər daşlardan üzdərilib. Birinci mərtəbə döşəməsi monolit beton və ümumilikdə istipoldan təchiz olunub və ikinci mərtəbədə monolit beton istipoldan təchiz olunub, xəttlər də bu hissəyə yığılıb. Mətbəx dəhliz qranit metlaqdır. İrəliyən dəqiqədə həyətyan sahəsində göstərəcəm. Burada yerləşir evimizin gözəl işıqlı qonaq otağı, tavanı fiqurlardan işlənib, öz gizli işıqdan təchiz olunub, sport işıqlar və TV arxalığına kimi yığılıb. Şəbəkə vitraj pəncərə həyətyan sahəsinə baxır. Ümumilikdə sot yarım torpaq sahəsində inşa olunub. 4 dövrəmə cüt daş, karkas fundament beton, sonda kəmərinə kimi var. Təbii ki, mərtəbə arasında monolit betondur. Bura mətbəxdir. Hər bir otağın, üzr istəyirəm dəyərli izləyicilərimiz, hər bir otağın çılçırağına kimi quraşdırılıb, hər birisi tam hazır şəkildədir. Mətbəxdə də bütün kommunallar mövcuddur. Evin arxa tərəfinə də keçmək olur. 5 otaqdan ibarətdir. Birinci mərtəbədə yerləşir köməkçi yataq otağı. Baxın dəyərli izləyicilərimiz, belə bir yataq otağı var. Sanitar qovşaq. Dəyərli izləyicilərimiz, bugün satışda olan evlərin içində həm qiymətcə, həm təmir keyfiyyətcə demək olar ki, öndə olan evlərdən biridir. Təbii ki, qiymətdə razılaşmaq da olacaq. Bu ev sahibi elədir ki, real müştəri gəldiyi zaman qiymətdə çox da dirənən adam deyil. Eyvana çıxış hissəsi dəhlizdə də ikinci mərtəbədə metlaqdan işlənilib. Gördüyünüz kimi xəttlər bu hissə döşəmə ümumilikdə istipoldan təchiz olunub. 3 yataq otağı da ikinci mərtəbədə yerləşir. Bura yataq otağından birincisi və TV arxalığına kimi yıxılıb. Evi birbaşa görünüşü duz gölədir. Burada növbəti yataq otağı yerləşir. Abşeron rayonu Masazır qəsəbəsi 6 nömrəli məktəbin yaxınlığında. 3 yataq otağı gördüyünüz kimi ikinci mərtəbədə, bir sanitar qovşaq və birinci mərtəbədə isə bir qonaq, bir yataq otağı yerləşir. Ümumilikdə 5 otaqdan ibarətdir. 2 sanitar qovşaq və mətbəx. Həyətyanı sahəsini göstərim. Rahat şəkildə həyətyanı sahəsinə 2 maşın daxil olur gördüyünüz kimi. Pultla idarə olunan avtomobil qapısı və əl qapısı addenli həyətin işıqlanmasına kimi hər birisi mövcuddur. Evimizin üz görünüşünə baxın, belə bir gözəl üz görünüşü var. Fon işıqlardan təchiz olunub. Yerdən kürsülüdür. Əlaqə nömrəmiz 051 635 17 97 nömrəmizdə əlaqə saxlayıb daha dolğun məlumat ala bilərsiniz. Evimizin start və qiyməti 129.999 manata təklif olunur. Real müştərilərdən qiymətdə razılaşmaq olacaq. Qeyd etdiyim nömrədən əlaqə saxlayıb daha dolğun məlumat da ala bilərsiniz. Kanalımıza abunə olub video bəyənməyi unutmayın.